Hər vaxtınız xeyirli olsun. Bu videoda bizə dropshipping edən zaman lazım ola biləcək bəzi web saytlardan və proqramlardan danışmaq istəyirəm. Təbii ki, bu sahədə o qədər çox web sayt var ki, bunların hamısını danışıb qutarmaq olmaz. Amma son zamanlarda xüsusilə də eBay dropshipperlər tərəfindən çox istifadə olunan TrackerBot'dan danışmaq istəyirəm. Ümumiyyətlə TrackerBot nədir? Hal-hazırda da gördüyünüz kimi TrackerBot'un əsas səhifəsindəyik və özünün də açıqlama hissəsində yazdığı kimi TrackerBot bizim Amazon və eBay biznesimizi avtomatlaşdırır. Bu nə deməkdir? Təbii ki, biz əgər eBay-də bir mağaza açmışıqsa, başqa mağazalardan bura məhsullar qoyuruq və həmin məhsulları alanda həmin mağazalardan tədarük etdiyimiz məhsulları onlara göndəririk. TrackerBot burada imkan verir ki, biz bütün mağazalarımızı və tədarükçülərimizi bir yerdə cəmləyək və bunun nəticəsində də TrackerBot bizim bütün məlumatlarımıza sahib olsun. Daha sonra o bizim bütün sifarişlərimizə, yəni gələn sifarişlərə və tədarükçülərdən göndərdiyimiz mallara nəzarət edir və həmin məlumatları qarşılaşdıraraq avtomatik olaraq izləmə məlumatlarını doldurur. Biz buna Tracking ID də deyirik, yəni izləmə kodu. Bu kod sayəsində eBay-dəki izləyicilər öz məhsullarının harada olduğunu və yaxud haradan hara daşındığını asanlıqla görə bilirlər. TrackerBot'un da məhz bu hissədə ilk avantajı ondan ibarətdir ki, o avtomatik şəkildə izləmə məlumatlarını yerləşdirir. Yəni, bir-bir məhsullara baxıb və yaxud da izləyicilərə baxıb izləmə kodunu yerləşdirmirik. Əgər bizim TrackerBot'umuz yoxdursa, biz izləmə kodunu necə yerləşdiririk deyə bilərsiniz? Bunu hal-hazırda göstərmək istəyirəm. Öncəliklə, Amazon'dan sifariş verdiyimiz məhsulların arasına baxırıq və hansı artıq çatdırılma üçün hazırlanıbsa, yəni yola çıxıbsa, burada Track Package deyərək Tracking kodu görə bilərik. Gördüyümüz kimi bu məhsul 27 dekabrda çatdırılıb və məhsulun aşağısında məhsulu çatdıran firmanın adını və tracking ID-ni görürük. Bu tracking ID-ni necə əlavə edirik? Öncəliklə bu tracking ID-ni kopyalamaq lazımdır. Kopyalayandan sonra gəlirik eBay-ə və eBay-də satış hissəsinə daxil oluruq. Daha sonra sifarişlərə gəlirik və sifarişlərdə həmin məhsulun tracking kodunu əlavə edirik. Hal-hazırda bayaq da dediyim kimi, mən bu məhsulu artıq çatdırmışam və buradakı məhsulların da tracking kodları hələ ki gəlməyib. Amma nümunə üçün birini göstərirəm. Məsəl üçün, biz buradakı tracking kodu kopyaladıq və məhsulu çatdıran şirkətin adını gördük. Daha sonra gəlirik həmin məhsulun üzərinə və Add Tracking sözünü görə bildik. Buna basandan sonra belə bir ekran çıxır qarşımıza və bu ekranda Tracking Number hissəsinə kopyaladığımız kodu yapışdırırıq. Kariyer, yəni daşıyıcı hissəsinə isə daşıyıcının adını yazmalıyıq. Burada bəzən avtomatik şəkildə doldurulur. Yəni tracking number-ı yazdıqda daşıyıcının adı avtomatik şəkildə çıxır. Əgər bu yoxdursa, siz özünüz yazmalısınız. Çox zaman isə avtomatik şəkildə doldurulmuş olur. Hər iki yeri doldurduqdan sonra istəsək burada əlavə tracking nömrəsi də əlavə edə bilərik. Bu çox zaman məhsul gedişəndə və yaxud məhsul dəyişdiriləndə başqa hallarda baş verir. Buna hələ ki ehtiyac yoxdur. Yadda saxla və davam elə sözünə basanda artıq bu izləmə kodu həmin məhsul üçün hazırlanmış olur və müştəri həmin izləmə kodunun üstünə baxaraq məhsulu haradadır, hal-hazırda və nə vaxt çata bilər bunu öyrənmiş olur. İndi isə yenidən qayıdaq TrackerBot'a. Bayaq da qeyd etdiyim kimi TrackerBot hal-hazırda mənim elədiyim işləri avtomatik şəkildə eləmiş olur. Amma təbii ki, onun yalnız bu özəlliyi yoxdur. TrackerBot ilk 14 gün pulsuz istifadəyə malikdir və 14 gündən sonra biz onun üçün aylıq ödəniş eləməliyik. Burada TrackerBot'un tədarükçüləri hissəsində nəinki Amazon'dan tədarük edə bildiyini, hətta Walmart'dan, Costco'dan və başqa onlarla tədarükçü saytdan tədarük edə biləcəyimizi görürük. Yəni onu demək istəyirəm ki, TrackerBot təkcə eBay ilə Amazon'u birləşdirmək üçün deyil. Buradakı bütün gördüyünüz saytlardan istifadə edə bilərsiniz. İndi isə gəlin TrackerBot'un planlarına baxaq. Başlanğıc plan 14.99-dan, peşəkar plan 22.99 və biznes planı 29.99-da. Bundan aşağıda isə daha böyük şirkətlər üçün və yaxud mağazalar üçün planlar var. Bizim hələ ki ilk öncə istifadə edə biləcəyimiz planlar bunlardır. Əvvəlcə demək istəyirəm ki, TrackerBot'un bircə xüsusiyyəti təkcə məhsulların izləmə kodunu avtomatik doldurulması deyil. TrackerBot bundan əlavə məhsulların göndərdiyi yerləri gizlədə bilir. Yəni, məhsulun shipping olduğu yeri gizlədə bilir. Bu nə üçün lazımdır? Biz çox məhsul satanda eBay bizə fikir verir ki, bizim məhsullarımız hər dəfə fərqli-fərqli yerlərdən yola çıxır. Və bu da onda şübhə yarada bilər ki, biz artıq dropshipping ilə məşğuluq və məhsullarımız eyni yerdən, yəni bizim anbarımızdan çıxmır. Fərqli-fərqli yerlərdən yola çıxır. Ona görə də eBay bizim hesabımızı bağlaya bilər və yaxud bizim hesabımıza qadağalar tətbiq edə bilər. TrackerBot sayəsində isə məhsulların çıxdığı yerləri gizlətmək mümkündür. Üstəlik, TrackerBot məhsulların izləmə kodunu dəyişməyə imkan verir. Yəni, burada gördüyünüz BCE Trackings. O deməkdir ki, siz izləmə kodlarını dəyişə bilərsiniz. Bu nə üçün lazımdır? Biz Amazon'dan tədarük edəndə təbii ki, hər bir mağaza fərqli kuryerlərdən istifadə edir. Məsələn, bəzi mağazalar
Amazon Logistics'ten istifadə edir, bəziləri FedEx'ten istifadə edir, bəziləri UPS'ten istifadə edir vs. Və bunların da hər birinin fərqli-fərqli izləmə kodları var. Biz çox məhsul satanda, təbii ki ilk başta bu qədər çox məhsul satmırıq, çox məhsul satanda ola bilər ki müştərilər görsün ki və yaxud şübhələnsin ki biz dropshipping edirik. Və müştərilər bizdən şikayət edə bilərlər. Ebay'a yaza bilərlər ki, bu insan dropshippinglə məşğuldur və mənə başqa tədarükçülərdən məhsullar göndərir. Və bunun nəticəsində də Ebay bizim məhsullarımıza baxa bilər, sifarişlərimizə baxa bilər ki, bizim sifarişlərimiz fərqli-fərqli izləmə kodlarından göndərilir. Bu da həmin şübhələri gücləndirir ki, biz artıq dropshippinglə məşğuluq və fərqli yerlərdən məhsullar göndəririk. TrackerBot sayesinde ise bunun ötesinden gelmek mümkündür. Yani burada gördüğünüz BCA Trackings bizde izleme kodlarını değişmeye imkan verir. Bu başlangıç ve peşeçar paketlerinde yoktu. Yalnız business paketinde 200 kodu değişmeye imkan verir. Yani biz başka tedarikçilerden mallar alırıq ve bu izleme kodlarını eBay'in öz izleme kodu olarak değiştiririk. Ve eğer sabah bir gün müşteri bizden şikayet etse, eBay bakar ki biz bütün gönderdiğimiz məhsulları eBay'in öz izleme koduyla göndermişik ve onun için hiçbir şüphe yaranmış ki biz artık öz məhsullarımızı satırıq. Bayaq da qeyd elədiyim kimi TrackerBot ilk 14 gün pulsuzdur ve 14 gündən sonra biz burada gördüyümüz planlardan birini seçməliyik. Təbii ki, bizə əsas lazım olan məhsulun çıxdığı yerinin gizlənməsi və tracking kodları dəyişdirmə imkanıdır. Və ilk iki paketdə bunlardan heç biri yoxdur. Bu da o deməkdir ki, biz aylıq 29.99 ödəməliyik ki, yəni biznes hesabını almalıyıq ki, tracking kodlarını dəyişdirək və məhsulun çıxdığı yeri gizlədək. Amma gəlin baxaq görək, dropshipping-ə yeni başlayanlar üçün bu o qədər də vacibdirmi? Təbii ki, əgər bu işə peşəkar şəkildə yanaşmaq istəyirsinizsə və əlinizdə yetərincə büdcə varsa, aylıq 29.99 paketi ala bilərsiniz. Amma yeni başlayanlar üçün bu o qədər də əhəmiyyətli deyil. Çünki zaten biz yeni başlayanda eBay bizə az bir limit verir və biz aylıq 4-5 məhsul göndərə bilirik. Bu o deməkdir ki, biz aylıq 4-5 məhsulun izləmə kodlarını özümüz doldura bilərik. Yəni burada heç bir problem yoxdur. Və bu 4-5 məhsulun da çıxdığı yerlər fərqli olsa da eBay bir o qədər fikir verməz. Üstəlik həmin bu göndərdiyimiz məhsullar müştərilərə çatsa və yaxud başqa paketlərdə çatsa da müştərilər buna şikayət eləməz. Hətta mən özüm dəfələrlə şahid olmuşam ki, müştərilər mağazaların qiymətləndirilmə hissəsində yazır ki, bu insan dropshippinglə məşğuldur. Amma eBay ona o qədər də əhəmiyyət vermir. Çünki eBay bizim etdiyimiz satışlardan və qazandığımız puldan gəlir əldə edir. Təbii ki, bayaq qeyd elədiyim kimi, əgər əlinizdə yetərincə büdcə varsa və bu işi daha peşəkar şəkildə görmək istəyirsinizsə, eləcə də gələcəkdə inkişaf etdirmək istəyirsinizsə, biznes planı alıb bütün bu xüsusiyyətlərdən istifadə edə bilərsiniz. Amma yox, əlinizdə kiçik bir büdcə varsa və yaxud heç yoxdursa, bunları alıb özümüzə ziyan verməyə dəyməz. Çünki bu planı alanda bilirik ki, bizim aylıq 29.99 xərcimiz var. Yəni, bütün məhsulları satanda və yaxud məhsul araşdıranda bu fikir artıq bizim beynimizdə qalır ki, biz neynəməliyik ki, 29.99-u keçək. Ona görə də bu bizə əlavə bir stres yaşadır və məncə buna ehtiyac yoxdur. Bugünlük bu qədər idi. Ümid edirəm ki, faydalı bir video oldu və növbəti videolarda görüşmək ümidi ilə hələlik.